Oxu olmadan müasir insanın həyatını təsəvvür etmək çətindir. Mütəxəssislər hesab edirlər ki, hətta televiziya və radio belə bizə ümumi intellektual inkişaf üçün zəruri olan informasiyanı bütünlüklə verməyə qadir deyil. Statistikaya görə, insan nə isə oxuduqdan hətta 24 saat sonra yaddaşında qalan informasiya cəmi 20% təşkil edir. Əgər mütaliə metodlarından doğru və tam istifadə etsəniz, bu rəqəm 80%-ə dək arta bilər. Bundan əlavə, həmişə çalışmaq lazımdır ki, sizə maraqlı olan və sizi motivasiya edəcək məlumat, məqalə, kitab və s. oxuyasınız. Əks halda, bir müddət sonra siz oxuduqlarınızı heç vaxt tam xatırlaya bilməzsiniz. Sputnik Kaizen-ə istinadən oxuduqlarınızın daha yaxşı yadda qalması üçün sizə bu qaydaları yadda saxlamağı tövsiyə edir. 1. Psixoloqlar tez-tez informasiyanın daha yaxşı yadda qaldığını qeyd edirlər. Bundan başqa çalışın ki, mətni xətt üzrə zigzag şəkildə oxumaqdansa üstdən aşağı oxuyasınız. Oxuyarkən heç vaxt geri qayıtmayın. Bir söz və ya cümləni bir neçə dəfə oxumaq yol verilməz haldır. Belə edərkən, informasiya qəbulu daha da pisləşir. 2. Hər hansı informasiya ən yaxşı səhərlər yadda qalır. Beyin səhərlər və gecə informasiyanı daha yaxşı qəbul edir. Bu vəziyyət insanların beyninin işləmə prosesinə uyğun olaraq fərqli də ola bilər. 3. Heç vaxt bərkdən, səsli tərzdə oxumayın. Bu, sizin oxuma sürətinizi azaldır. Beyni, həmçinin sinir sistemini tez yorur. Həmişə səssiz oxumaq lazımdır. 4. Hər bir yazını bitirdikdən sonra oxuduqlarınız haqda qeydlər aparmağı unutmayın. Məsələn, bədii ədəbiyyat oxuyursunuzsa, oradakı bəyəndiyiniz sözləri, şeirləri, aforizmləri və s. qeyd edin. Bu, həm sizin söz bazanızı artıracaq, həm də ən əsası, siz bir müddət sonra həmin yazını yadınıza salmaq istədikdə, qeydlərə baxmaqla oxuduqlarınızı xatırlaya biləcəksiniz. 5. Çalışın, oxuduqlarınızı ailə və ya dostlarınızla müzakirə edəsiniz. 6. Hər hansı sənət əsərini oxuduqda, çalışın onun haqqında olan ədəbi tənqidi fikirləri də oxuyasınız. 7. Unutmayın, siz oxuduqlarınızı kiməsə danışmaq, onlarla fikirlərinizi müzakirə etməklə məlumatları beyninizdə təkrarlamış olursunuz. Oxumazdan əvvəl yerinizin rahat olması, əhvalınızın yaxşı olması çox vacibdir. Əgər yorğunsunuzsa, əhvalınız pisdirsə, oxuduqlarınızın yadda qalması sual altındadır və əksər hallarda da əlavə vaxt itkisi hesab olunur.